Xan sarayı Tarix Memarılıq Muzeyi kompleksində qonaqlara məlumat verilib ki, abidə Azərbaycanın orta əsrlər memarılığının nadir incilərindən biridir. Xüsusi quruluşda inşa edilən saray orijinal memarı üslubu ilə seçilir. Muzeydəki tarixi məhşəd əşyaları, miskəri nümunələri, aynalı otaq, döyüş bayraqları eləcə də Naxçıvan xanlığının müdafiəsində istifadə olunmuş silahlar gənc şahmatçılarda xüsusi maraq doğurub. Mənim adım Abu Sufyan şəkildir. Mən Bangladeşdənəm. Burda iştirak etmək bizim üçün çox xoş oldu. Bizim oyunlarımız yaxşı getməsə də, hələ də şansımız var. Biz Kubya və Malaziya-ya qarşı oynayırıq. Sizin şəhərinizlə də bağlı danışmaq istəyirəm. Burda qonaqpərvərlik çox yaxşıdır. Şəhərinizin orijinal quruluşu və təmizliyi diqqətimi cəlb etdi. Əsasən də insanlar çox qonaqpərvərdilər. Naxçıvan həqiqətən də cənnətdir. Hai, uh, good afternoon. Um, I'm Dikimagu from Sal. Mən Cənubi Afrikadanam. Ölkəniz çox gözəldir. Naxtəvan şəhərini çox bəyəndik. Tam fərqli və təmiz bir yerdir. Hətta deyərdim ki, gördüyüm ən təmiz şəhərlərdən biridir. İnsanların qonaqpərvərliyi haqqında da danışmaq istəyirəm. Burada şahmat olimpiadası çox gözəl təşkil olunub. Bizi çox yaxşı qarşıladılar. Təşkilatçılara təşəkkür edirəm. Cənubi Afrika Respublikası 3 komanda ilə olimpiadaya qatılıb. Bizim çox güclü rəqiblərimiz var. Gərgin mübarizə zəmnində maraqlı oyunlar keçiririk. Məmnəxatın türbəsi ilə tanışdıq zamanı qeyd olunub ki, Azərbaycan milli memarlığının möhtəşəm abidəsidir. Şərq memarlığının incilərindən biri olan bu türbə 1186-cı ildə tikilib. Nəinki Azərbaycan, bütövlükdə türk İslam memarlığında ən uca və incə kompozisiyalı türbələrdən olan Məmnəxatın türbəsi xalqımızın qadın adına və ülüviyyətinə verdiyi yüksək dəyərin ifadəsidir. Açıq səma altında muzeyin unikallığı da qonaqların diqqətindən yayınmayıb. Müxtəlif ölkələri təmsil edən Olimpiada iştirakçıları burdakı eksponatlarla yaxından maraqlanıb və ətraflı məlumat alıblar. Mahmud Seynov, Şövqət Qərimli, Uğur Bağrov xəbərlər.